İmişli rayonunda 11 yaşlı uşağı təcavüz etməkdə ittiham edilən Qurban Fərəcovun sosial şəbəkələrdə fotosu yayılıb. Fotoları Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kemali Ağazadə paylaşıb. Qurban Fərəcovun 11 yaşlı uşağın atalığı olduğu bildirilir. Onu da qeyd edək ki, əmsi Qurban Fərəcovun artıq həbs olunduğu söyləyib. İttiham olunan və 11 yaşlı qıza təcavüz edən şəxsin sosial şəbəkələrdə paylaşılan fotolarını təqdim edirik.